tapıb bizim müraciətimizi qəbul etdiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Bildiyiniz kimi indi bütün dünyanı, o cümlədən Azərbaycanda insanları koronavirus pandemiyası narahat eləyir. Bilmək istəyərdik ki, Bakıda bu məsələ ilə bağlı hansı işlər görülür və bütün işlər, lazım işlər görülübmü və hansısa problemlər varmı? Çox sağ olun Günay xanım. Həqiqətən özünə məxsus bir spesifik bir vaxtda yaşayırıq. 3 aydan çoxdur ki, ölkəmizdə karantin elan olunub. Təbiidir ki, bu yeni yaranmış vəziyyət Bakı Şəhər İcra Hakimiyyətinin, rayon icra hakimiyyətlərinin, bizim təsərrüfat xarakterli strukturların qarşısında yeni bir vəzifələr qoyur. Burada ilk növbədə yəqin ki, dezinfeksiyanı qeyd etməyə dəyər. İlk baxışdan adi bir məsələ kimi qəbul oluna bilər. Amma nəzərə almalıyıq ki, bugünə qədər Bakı şəhərində kütləvi kimyəvi dezinfeksiyanı aparmaq təcrübəsi olmayıb. Digər tərəfdən, Bakı ərazi baxımından Avropanın ən böyük şəhərlərindən biridir. Bir tərəfdən digər tərəfə nə az nə çox 138 kilometr. O yüzden bu ərazidə landşaft da dəyişir, kontingent da fərqlənir. Amma ona baxmayaraq Bakı şəhər icra hakimiyyətinin strukturları məsuliyyət nə demək olar ki, bu yeni çağırışlara hazır edilər. İlk növbədə ona görə ki, möhtərəm prezidentin siyasətinin nəticəsində çox hörmətli Mehriban xanımın dəstəyi ilə Bakı şəhər icra hakimiyyətinin strukturların güclü maddi texniki bazası yaradılıbdır. Və bu gün də bu proses davam edir, yeni texnika alınır. Bu günləri Bakı şəhər icra hakimiyyətinin balansında 12 minə qədər bina var. Binalarda dezinfeksiya işlərini aparmaq üçün hər gün 2000-dən çox adam cəlb olunur. Binalar, məhəllələr, prospektlər operativ qərargahın qərarlarına və tövsiyələrinə uyğun olaraq azı həftədə 2 dəfə dezinfeksiya olunur. Liftlər xüsusi nəzarətə götürülübdir və liftlərdə hər gün dezinfeksiya işləri aparılır. 2 həftədən az olmayaraq Bakının əsas küçə və prospektlərində gücləndirilmiş formatda xüsusi maddələrlə dezinfeksiya işləri aparılır. Təvəddükarlıqdan uzaq kimi qiymətləndirilməsin. Avropada heç də bütün şəhərlərdə bu həcmdə, bu formatda bu dezinfeksiya işi aparılmır. Bu uğurların kökündə əsas amil ondan ibarətdir ki, Azərbaycan bugünləri müstəqil dövlət kimi çıxış edir və bu müstəqil dövlətin əsasında qüdrətli, güclü iqtisadiyyat durur. Biz bu işləri davam edirik. Əsas məsələ və əsas problem bugünləri sakinləri, vətəndaşları inandırmaq, operativ qərargah tərəfindən verilmiş tövsiyələrə ciddi rəayət etmək vacibdir. Sosial məsafə saxlamaq, maskalardan istifadə etmək. Əgər biz karantindən minimum itkinlə çıxmaq istəyiriksə, biz bu günləri bütün verilən tövsiyələrə ciddi olaraq rəayət etməliyik. Elər müəllim, siz tarixi yaxşı bilirsiniz və maraqlıdır. Bakı ümumiyyətlə tarixində belə epidemiyalar yaşayıbmı? Ümumiyyətlə, həm Başar tarixində, həm Azərbaycan tarixində mən belə deyərdim ki, epidemiyalar yeni bir şey deyil. Həm antik devrdə, qədim Romada, Yunanıstanda, qədim Misirdə bu cür hallara rast gəlmək olur. Orta əsrlərdə epidemiyalar geniş yayılırdı. Məsəl üçün, bubonik vəba, cüzdan və digərləri. Elə bir misal gətirmək olar ki, 17-ci əsrdə nə az, nə çox, Milan şəhərinin 60%-i bubonik vəba nəticəsində həlak olmuşdur. O vaxt insanlar mikroblar haqqında və viruslar haqqında insanlardan məlumat yox idi və ona görə bunlara qarşı ciddi olaraq çıxa bilmirdilər. Yeni tarixdə belə misallar çoxdur. Bu epidemiyalar əsasən böyük şəhərlərdə baş verir. Bakı şəhərinin 19-cu əsrin əvvəllərində yalnız 5000 əhalisi olub. Məsəl üçün, o vaxt Azərbaycan ərazisində başqa ciddi mərkəzlər
yaranmışdır. Məsəl üçün Gəncə 12-ci əsrdə yarım milyon insanı əhatə edirdi. Bu o vaxt üçün bir megapolis kimi qiymətləndirilə bilər. Amma artıq neftin hesabına 19-cu əsrin axırına yaxın əhali dinamik olaraq artır və artıq 19-cu əsrin axırına əhalinin sayı 120-140 minə çatır. Elə məhz bu vaxt Bakı şəhərində xolera epidemiyası başlayır. Əgər səhv eləmirəmsə, 1892-ci ya 93-cü illərdə epidemiya başlayır. Bizə çatan məlumatlara görə o vaxt şəhər bu epidemiyaya hazır deyildi. Bugünkü gündən fərqli olaraq. Su təchizat sistemi yox idi, kanalizasiya yox idi, xəstəxanalar yox idi. Bakı şəhərində əhalinin 2% həlak olmuşdur. Niyə görə bu qədər olub? Çünki o vaxtlar Bakının əhalisinin 50% demək olar ki, şəhəri tərk ediblər qorxusundan. Köçüblər Şamaxıya, Qubaya, digər ərazilərə. Bu uzun müddətli epidemiya olmayıb. Deməli 1892-ci ildə iyun ayında başlayıb və artıq avqust ayında dayanmışdır. Çünki əhali şəhəri tərk etmiş. Bugünləri o illərlə müqayisədə çox böyük bir fərq var. Bugün Bakı şəhərini heç kim tərk etməyə cəhd göstərmir. Əksinə axın var Bakı şəhərinə. Niyə görə? Yalnız ona görə deyil ki, bu Bakı bugün böyüyüb və Qafqaz bölgəsində müəyyən mənada bir megapolis kimi çıxış edir. Birinci növbədə ölkəmizdə sosial yönümlü siyasət aparılır. Möhtərəm prezident tərəfindən tədbirlər görünür. Yeni xəstəxanalar açılıb. Azərbaycan vətəndaşı aparılan siyasətin mərkəzində durur. Onun hər müraciətinə diqqətlə yanaşırlar. Dövlət onlara maksimum dərəcədə qayğı və diqqət yetirir. Əslində bu mövzuya yenə toxunacağıq, amma tarixdən danışdıq və Azərbaycan tarixi haqqında məlumatlı insanların, daha çox o insanların bildiyi kimi siz Difai kitabının müəllifisiniz və cəmiyyətdə bu təşkilat haqqında məlumat kifayət qədər deyil, hətta deyərdim ki, azdır. Maraqlıdır, bu kitabı yazmaq fikri sizdə hardan gəldi? Nəyə görə düşündünüz ki, belə bir kitab yazmalısınız? Birinci Pyotr'dan başlayaraq, belə deyək, Rus imperatorları İran və Türkiyə sərhətində xristiyan xalqlardan ibarət olan bir bufer yaratmağa çalışırdılar. Birinci Pyotr'dan bir fərman qalıb, mən bu sənədlə tanış olmuşdum. Orada deməli tövsiyə verir ki, İran və Türkiyədən bu ərazilərə bufer yaratmaq məqsədi ilə erməniləri, asorları və digər xristiyan xalqları köçürtmək vacibdir. Virgül, ermənilər çoxdur, üstünlük bunlara verilməlidir. Və o vaxtdan bu proses başlayıb. Birinci Nikolayın devrində bunlar bu prosesi reallaşdırmaq üçün və müsəlmanları bu ərazilərdən köçürtmək üçün bəzi tədbirlərə əl atdılar. Müsəlman kəndidir, yanında xristiyanlardan ibarət bir qəsəbə yaradırdılar və ziddiyyətlərə nail olurdular. 1890-cı ildə bu prosesə daha ciddi təkən vermək üçün Daşnak Tüsun Partiyası yaradılır və bu proses daha böyük sürətlə realizə olunur. Onda Azərbaycan ziyalıları buna cavab olaraq yığışırlar. Bunlar əsasən xaricdə təhsili alan insanlar olublar. Sözün əsl mənasında ziyalılar olublar. Və bunlar 1905-ci ildə Difai təşkilatını yaradırlar. Bunu bir bəzi tarixçilər partiya kimi xarakterizə edir, bəzi tarixçilər adı bir struktur kimi. Amma mən deyərdim ki, bu qapalı xarakterli bir təşkilat olur. Və onlar aktiv fəaliyyətə başlayırlar. Üç böyük təşkilat yaradılır. Biri Gəncədə, biri Bakıda, biri Qarabağda. Və ümumiyyətlə, bu mövzu mənə yaxındır. Deməli, 1918-ci ildə ermənilər Qubanı işğal edirlər. Bunlar Dərbənd şəhərinə yolu açmalıydılar Qızıl Ordu üçün. Və o vaxt Qusar rayonunun girişində böyük savaş baş verir. Tarixdə da bu qanlı dərə kimi qalır. Və orada erməniləri elə qarşılayıblar, böyük bir savaş olub, elə doğrayıblar, mən belə deyərdim. Qubanı da qoyub qaçırlar, amma sonra Qızıl Ordu ilə qayıdırlar və həmin o Qusar rayonunun kəndlərinə girirlər. Orada Böyük Muruq kəndi, Düstəyir kəndi, orada sözün əsr mənasında soyqırım törədirlər.
Mənə elə gəlir, həm difay haqqında həqiqətləri, həm bu qanlı dərə haqqında həqiqətləri bizim gənc nəsilin nümayəndələrinə çatdırmalıyıq. Difay 20-ci əsrin əvvəlində fəaliyyətə başladı və onların səylərin nəticəsində deməli, bu azərbaycanlıların və digər müsəlmanların köçürülməsi prosesi dayandırıldı. Azərbaycanda kimsə bilir o defaiçilərin fəaliyyəti haqqında, kiminsə məlumatı yoxdur. Amma ermənilər defai nədir bilirlər? Ermənilər bilir, bir bilmirik. Deməli, biz tarixi yaddaş baxımdan işimizi daha da yaxşı qurmalıyıq. Bu baxımdan çox hörmətli Mehriban xanım Əliyevanın fəaliyyəti əvəz olunmayan bir fəaliyyətdir. Dünya miqyasında Azərbaycanın mədəniyyəti təbliğ olunur. Azərbaycan tarixi haqqında həqiqətlər dünya ictimaiyyətinə çatdırılır. Vacib bir məsələdir. Tarixi ekskursiya elədi, amma müasir dövrdə də elə məsələlər var ki, düşünürəm ki, onları sizdən soruşsaq bizim üçün də, həm də tamaşaçılar üçün də maraqlı olurlar. Eldar müəllim, yəqin ki, siz də tez-tez eşidirsiniz. Son vaxtlar mediada Bakı Şəhər İcra Hökuməti başçısının seçki yolu ilə seçilməsi ilə bağlı yazılar yazılıb. Bu məsələyə münasibətinizi öyrənmək istəyərdik. Meriya və Şəhər İcra Hökuməti bu fərqli institutlardır. Hərəsinin öz üstünlüyü var. Bəzi insanlar elə hesab edirlər ki, məmur seçilsə, bu bütün məsələləri həlli deməkdir və bir panaseya kimi qiymətləndirilir. Zal üçün, başar tarixində biz təhlil eləsək, müxtəlif mərhələlərdə cəmiyyətin qarşısında duran vəzifələrindən asılı olaraq məmur ya seçilirdi, ya da təyin olunurdu. Hər qalda bu fikirdir, müzakirə edilir, amma bu daha konstitusiyon xarakterli bir fikirdir. Əsas məsələ ondan ibarətdir ki, bu strukturda çalışan insanlar hansı prinsiplar əsasında öz işini görürlər, hansı iş forma metodlardan istifadə edirlər. Bax, bu önəmli məsələdir. Bugünləri möhtərəm prezidentin siyasətin nəticəsində, səylərin nəticəsində korrupsiyaya qarşı qlobal mübarizə aparır. Mən deyərdim, müharibə elan olunubdur. Yalnız öz xalqını sevən insan bugünləri bax bir mənalı olaraq korrupsiyaya qarışır. Bax bu cür nəyin ki cənab prezident bugün çıxıb bax bu cür çıxa bilər. Bu onu göstərir ki cənab prezident öz xalqı ilə səmimidir və islahatları sözün əsl mənasında aparır, onları reallaşdırır və bugün onun nəticəsidir ki Azərbaycan məmurun siması dəyişir. Biz bunu hiss edirik. Və sizin hər cavabınızda bir insan faktoru elə bil ki, qabarır. Doğrudan da çox məsələlərin həllində insanların münasibəti çox məsələlərin həllinə təsir eləyir. Bax, maraqlıdır sizin fikriniz. Karantin sizcə nə qədər davam eləyəcək və insanlar sizə elə gəlmirmi ki, məsələn, insanlar bəziləri artıq yorulub? Səbirli olmalıyıq. Mən yaxşı başa düşürəm ki, insanlar yorulublar. Amma mənə elə gəlir ki, ən çox yorulan 3 kateqoriyadır. Həkimlərdir, polislərdir və kommunal sahədə işləyənlərdir. Bu üç kateqoriya 24 saat demək olar ki, işləyir. Həkimlər risklərlə üz-üzə durublar. Polislər, Azərbaycan polisi bugünləri səbir və təmkin nümayiş etdirir. Hələ son metroda olan hadisəni götürək. Vətəndaşlar polislərə hücum ediblər. Elə uzağa getməyək. Son bu bir il ərzində Avronews-un verilişləri təhlil edək. Qazdan istifadə etmə dinc əhaliyə qarşı, rezin güllələrdən istifadə etmək. Mən xatırlaya bilmərəm ki, Azərbaycanda belə bir formadan polislər istifadə etsinlər. Bu faktdır. Qalan isə söhbətlərdir. Hər halda bu günləri bizim polisə minnətdarlığı bildirməyə dəyər. Polislər bu günləri dezinfeksiya işlərində də fəal iştirak edirlər. Biz onların texnikasından səmərəli istifadə edirik. Bu maraqlı bir göstəricidir və ilk növbədə onu göstərir ki, Azərbaycanda dövlət strukturlarının arasında birgə məlumatlandırma və əməkdaşlıq mövcuddur. Və ilk növbədə bu aparılan siyasətin, sosial yönümlü siyasətin nəticəsi kimi qəbul olunmalıdır. Çox sağ olun, Eldar müəllim, minnətdaram. Sizin də söhbətdə ilə bir kitab oxumaq kimi bizə təsir bağışladı. Təşəkkür edirik. Mən də sizə minnətdaram, vaxt tapdınız. Buna sərf elədi, sizə uğurlar arzulayıram. Çox sağ olun.